Xəbərə keçməzdən öncə videonu daha çox insana çatdırmaq üçün bəyənmənizi xahiş edirik. Xalq artisti Ağadadaş Ağayevin keçmiş gəlini Quteys Ağayeva ilə sonra üzə çıxıb. Yeni xəbər verir ki, Quteys aparıcı Azər Zahidin TikTok sosial şəbəkə platformasında açdığı canlı yayında qonaq olub. TikTokda Duzlu kimi məşhurlaşan Quteys 2 ildir ayrıldığı keçmiş həyat yoldaşı ilə barışmaq istədiyini açıqlayıb. Barışmaq istəyirəm. Çünki mən Azərbaycana ona görə köçmüşəm. İndi Bakıda təkəmsi ona görədir. Həm sevirəm, həm də nifrət edirəm. 6 yaşında qız övladımız var. Onunla bir yerə gedəndə ata ilə qız uşağı görür, pis olur. Övladımın elə pis olması məni öldürüb dirildi. Ona görə vicdan əzabı çəkirəm, deyə Quteys bildirir. Diqqət çəkən məqam isə Quteysin xalq artistinin hansı övladı ilə evli olub ayrıldığı məlum olmamasıdır. Qeyd edək ki, Ağadadaş Ağayevin 4 oğlu və 1 qızı var.